Koronavirusa yoluxmuş cərrah Niyazi Eminovun vəziyyəti açıqlanıb. Yeni klinikanın reanimasiya şöbəsinin müdürü Emil Qasimov AP-ya açıqlamasında onun vəziyyətinin ağır, stabil olduğunu bildirib. Niyazi Eminovun ağciyərlərində 90% buzlaşma qeydi alınıb deyə Emil Qasimov əlavə edib. Baş Dövlət Yol Polisi İdarəsinin yol patrul xidməti alayının 9-cu tağımının əməkdaşları kiçik tutumlu avtobuslarda. Eləcə də oturacaqlarının sayı sürücü oturacağından başqa 9-a dəyən mikroavtobus tipli taksi mini avtomobilləri ilə şəhərlər arası, rayonlar arası qanunsuz sərnişin daşımalarının həyata keçirilməsinə qarşı monitorinq keçirib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinə verilən məlumata görə monitorinq zamanı ölkənin Qərb rayon və şəhərlərindən paytaxt Bakıya, eləcə də respublikanın digər şəhər və rayon arına tanınma nişanları, taksometr və digər məlumat göstəriciləri olmadan. Eləcə də pandemiya ilə əlaqədar qanunvericiliklə müəyyən edilmiş tibbi tələblər. Fərdi qoruyucu vasitələrdən istifadə edilməsi, sosial məsafənin qorunması məqsədi ilə sürücü ilə sərnişin təmasına mane olan şəffaf arakəsmələrin quraşdırılması və digər qaydalara riayət edilmədən sərnişin daşımaları aşkar edilib. Polis əməkdaşları vətəndaşlar ilə bir daha profilaktiki söhbətlər apararaq onlara mövcud qanunların tələblərini izah edib. Aşkar edilən faktlar üzrə 16 nəfər şəxs barəsində inzibati protokol tərtib edilib.